Bu gün mən sizinlə to be qaydasını keçəcəm, to be qaydasını izah eləyəcəm. To be qaydası əvvəlcə də onu deyək ki, to be olmaq deməkdir və to be qaydası da 3 yerə ayrılır. İndiki zaman, keçmiş zaman və gələcək zaman. To be-dən nə vaxt istifadə edirik? Əgər cümləmizdə əsas fe'l yoxdursa, biz bu zaman to be qaydasından istifadə edirik. Yəni to be özü köməkçi fe'ldir. Belə deyək, yəni artıq bu köməkçi fe'lləri biz öyrənək bu dərsimizdə. Dedik 3 yerə bölünür: indiki zaman, keçmiş zaman və gələcək zaman. İndiki zamanda to be'miz, yəni belə deyim ki, am, is, are 3 yerə bölünür indiki zamanda. Burada hissə hamısını vermişəm, indi izah edəcəm. Deməli, indiki zamanda birinci am olur. Yəni, məsələn, I am a student, mən tələbəyəm. Gördüyünüz kimi birinci şəxsdə amdən istifadə etdik. Keçmiş zamanda isə mən tələbə idim desək, artıq was-dan istifadə edirik. I was a student, mən tələbə idim. Gələcək zamanda isə will be-dən istifadə olunur. Məsələn, mən tələbə olacam. O zaman I will be a student. Sonra gələk buradakı you şəxs əvəzində görə necə istifadə olunur. You şəxs əvəzliyində are-dan istifadə edirik. Yəni həm you, sən, həm də siz demək olduğuna görə burada cəm götürülür. You are, yəni sənsən. Belə deyək, you are a friend. Sən mənim dostumsan. Bu indiki zamandadır. Keçmiş zamanda were-dən istifadə edirik. You were a friend. Sən mənim dostum idin. Gələcək zamanda yenə də will be-dən istifadə olunur. You will be a friend. Sən mənim dostum olacaqsan. Sonra üçüncü şəxsimizə baxaq. He, kişi cinsində. İndiki zamanda is-dən istifadə olunur. Məsələn, he is a doctor. O həkimdir. Keçmiş zamanda was olacaq. He was a doctor. O həkim idi. Gələcək zamanda yenə will be-dən istifadə olunur, dəyişmir. He will be a doctor. O həkim olacaq. İndi isə she, üçüncü qadın cinsi, yəni üçüncü şəxsin qadın cinsində yenə is-dən istifadə edirik. She is a teacher. O müəllimdir indiki zamanda. Yenə üçüncü şəxsdə was-dan istifadə edirik. She was a teacher. O müəllim idi. Sonra gələcək zamanda yenə will be-dən istifadə edirik. She will be a teacher. O müəllim olacaq. Yenə cansızlarda is-dən istifadə edirik. It-lə is istifadə olunur. It is a cat. O pişikdir indiki zamanda. Keçmiş zamanda was-dan istifadə edirik. Yenə də it was a cat. O pişik idi. Üçüncü, daha doğrusu gələcək zamanda isə will be. It will be a cat. O pişik olacaq. Sonra növbəti. Deməli, we-lə, şəxs əvəzliyimizlə yenə are istifadə olunur cəmdə olduğuna görə indiki zamanda. We are friends. Biz dostlarıq. Keçmiş zamanda were-dən istifadə edirik. We were friends. Biz dostlar idik. Gələcək zamanda yenə will be-dən istifadə olunur. Will be, deməli, we will be friends. Biz dostlar idik. Sonra they, onlar deməkdir və bu şəxs əvəzliyimizdən də indiki zamanda are istifadə olunur. They are students. Onlar tələbələrdir. Keçmiş zamanda were-dən istifadə edirik. They were students. Onlar tələbə idilər. Gələcək zamanda will be-dən yenə istifadə olunur. They will be students. Onlar tələbə olacaqlar. Gördüyünüz kimi indiki zamanda am birinci şəxsi üçün cəm formasında are-dan istifadə olundu. Fikir verin. Həm you-da, həm we-də, həm də are-da. Üçüncü şəxslərdə is, həm kişi cinsindən, həm qadın cinsindən də cansızlar üçün. Keçmiş zamanda was, deməli istifadə olundu birinci şəxsdə. Üçüncü şəxsdə də gördüyünüz kimi həm kişi, həm qadın, həm cansızlar üçün yenə was-dan istifadə olundu. Amma cəmlərdə isə were-dən istifadə olundu. Həm you-da, həm we-də, həm də were-də, daha doğrusu they-də. Gələcək zamanda isə hamısında eynidir. Heç bir forması dəyişiklik olmur. Ümid edirəm ki, hər biriniz üçün faydalı olar bu video.